Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. SSR'nin ilk ve son prezidenti Mikhail Gorbaçov dünyasını değişib. Akşam az Rus mətbuatına istinadən xəbər verir ki, bu barədə onun müalicə olunduğu mərkəzi klinik xəstəxana məlumat yayıb. Bildirilib ki, Gorbaçov ağır və uzun sürən xəstəlikdən sonra 91 yaşında dünyasını dəyişib.